Karışık aileler. Kazar'ın yasasında böyle bir madde var idi. Anası Azerbaycan Türk'ü olmayan şahzade velihed olabilmez. Fethali Xan gelir hakimiyyete. Kazar yasasında 3 arvadı var. Böyük arvadlardan oğlanları var, bir de kiçik arvadlar. Böyük şahzadeler kalır. Kiçik şahzade Abbas Mirza, anası Azerbaycan Türk'ü olduğuna göre, ondan da anası Türkmen kızıdır. Evet. Ama Azerbaycan Türk'ü olmalı. Hatta Türkmen'i böyle esas götürmürler. Onlar kalır şahzade, velahat elan olunur kiçik kardeş Abbas Mirza. Devleti Abbas Mirza'nın tutaksız deyiz, yani ne olsun. Abbas Mirza Fethali Şah'dan daha çok Azerbaycan Qacar devletinin marafına onu vuruşur. İki defa Ruslara karşı muharib edilir. Azerbaycanda islahatlar hayata geçirip, ordu islahatları ilk defa getirip, basmasından kitap çapını Təbriz'de o yaradıp, Təbriz'de ne bileyim Avropa top istehsal edilen şey dikib, fabrik dikib. Ve en maraqlı nedir? O dövrün İran'ın adetine göre bir şahsede velahat elan olunanda şah onun bir arzusunu əməl edilmiş. Adeten şahsedeler şehir istemişler. Ne var dövlət istemişler, saraylar istemişler. Abbas Mirza'ya gelende velahatlı elan olunur. O ananiye göre deyirler ki, sen ne xayişin var? Çünkü gelicek şahdır. Deyir ki, velahatda Təbriz'de böyüsün. O vaxtdan, son vaxtlara kadar, bütün İran şahzadeleri, velahatlar Təbriz'de iqamatçı ediblər. Təbriz mühitində tərbiyə olunublar. Hətta Azərbaycan türkləri onları rahat edib. Məiyyətlərin hamısı Azərbaycan türkləri olub. Azərbaycan türkünün mədəniyyətini mənzil ediblər və həyatlarını da Azərbaycan türklərinin inkişafına həsr ediblər. İndi bu Qacarın axı biz Azərbaycan dövləti Qacaryanın davamıdır da. Səfəvlərin davamıdır, Əfşarların davamıdır. Qardaşım bir tarixə bax gör. Qacar dövləti necə parçalamaqdan xilas edirdi, necə möhkəmləndirirdi və hansı qərarları vermişdi? Qacar 300 bundan qabaq görürdü ki, qarışıq ailələrdən çıxanlar heç vaxt dövlətin möhkəmlənməsinə gətirib çıxarmaz. Osmanlı türklərinin zəifləməsi və dünya səhnəsindən getməsinin səbəblərindən də biri, o şeydən sonra Osmanlı türklərinin əcnəbi qızlarının evlənməsidir. Bəzi vəlahətlərin anabəsi Hürrəm. Vəlahətlərin analarının başqa xalqdan olması oldu. Və böyük intriqalar oldu bilirsən. Türkiyə çox ərazilər itirdi. Onu edir. Sultan Süleymandan sonra ümumiyyətlə Türkiyə zəhləməyə doğru getdi. Halbuki ilk sultanların arvadları da Azərbaycan türküdürlər. Və ən böyük Osmanlı imperiyasında patlaq verdi. Osmanlıdan sonra ikinci o şeyin adı nə idi? İkinci sultanın onun dövründə. Anası da, arvadı da Azərbaycan türküdür. Anası da türküdür, özü də türküdür. Yani bu mesele, mesela Rus tarixini götürəcəm. Rus inqilabında, eləcə də Birinci Dünya Müharibəsində Rusiyanın uduzmasını Çarın arvadı Anna da görürlər günah. Niyə? Anna Alman qızıydı, dedi bu Alman şpiyonudur, Alman şpiyonudur. Doğrudan da o vaxtki müharibələrdə bu qadının özündə müəyyən əlaqələri var idi da. İstər istəməz təsir edirdi, dövlət idarə edilməzdi. Rus, hətta Yekaterinanın özü Sünürsədə Rusiyanı hakimiyyətə gətirmişdi. O da o vaxta qədər Ruslar Avropa ilə müharibə edir. O gələndən sonra Türk müsəlman xalqlarına başladı müharibə eləmək. Hələ də o siyasət gedir. Kimsədir? Onlar əvvəllər hara gedirdilər? Finlərlə vuruşurdu, Polyaklarla vuruşurdu, Almanlarla. Elə ki Yekaterina gəldi, Rus dövlətinin siyasəti dəyişdi. Artıq Avropa ilə müharibə yox, müharibə müsəlman və Türk xalqları ilə oldu. Bu hamısı göstərir ki, dövləti idarə edən adamın ailəsinin də, bəli özünün də, təcrübəsinin də çox böyük əhəmiyyəti var. Rusiyada, deməli, 70-ci illərdə, Afrikada, Asiyada bütün o dövlət çevrilişlərinin hamısı Moskvada, Patris Lumumbada oxuyan tələbələrin rəhbərliyi altında olub. Angolanın prezidenti də Patris Lumumbanın tələbəsidir. O vaxtı Həbəşistanın prezidenti də o Ortega qəzetdə Ortega qəzet deyirəm, nə idi o, Nikaraguan prezidenti. O da burada oxumuşdu, Moskvada oxumuşdu. Nur Məhəmməd Tərək, hamısı Moskvada oxumuşdu, hamısı Rusiyanın agentləri idi. Və getdilər Afrikada, Asiyada, Amerikada dövlət çevrilişləri ilə. Rusiya dünyaya agent. Hətta Rusiyada təhsil almağın özündə biz nəzərə almalıyıq ki, bu adam orada təhsil alıb, bu məsələdə biz ehtiyatlı olmalıyıq. Mən demirəm diskriminasiya eləyə, mən demirəm o adamla. Amma ehtiyatlı olaq.
Ama kardeşim bu bir həqiqətdir də. Bu adam Rus başdı da. Biz nə edə bilərik? Rusiyada təhsil alıb Rusiya maraqlarını müdafiə edir. Rus kimi düşünür. Bəli. Ona görə Azərbaycan dövlətçiliyində dünya dövlətlərinin təcrübəsinə uyğun olmayan bir çox şeylər var. Onu da biz başımız buna görə arxayır. Kardeşim bir bax gör Qacar nədir? Axı Qacar yasasını Azərbaycan parlamentində bir dəfə gedibsiniz, adını çəksiniz. Hə bizim bir dövlət tarixi qanunla toplumumuz oldu. O da özündən çıxatmıyor. O da Çingiz xanın yasasının üzərində işləyir ki, təkmilləşdirir. Yeni dövrə uyğun bir yasa. Yaxşı bu Qacar Çingizin yasasını inşa elətdirib yeni bir forma üzərində. Azərbaycan dövləti niyə gedib Qacarın yasasını öyrənib Azərbaycan qanunları dövlət idarəsini ona uyğun qurmur? O vaxtı Qacaryanın əldə etdiyi nailiyyətə baxın, bugün Azərbaycanın əldə etdiyi nailiyyətə baxın. İtirə-itirə gedir. Bəli.